Bizim yolumuza qoyublar axmaq trekləri. Götürüb boğraşlar, partladı var rap mədədir. Studiyalara tökülən milyonlar ama repləri xərəbdir. Bunları rap öyrədən deyəsən doğrudan başlar xərəbdir. Özlərini məşhurlaşdırmaq üçün bir-iki trek yazırlar. Biraz bu rapdə şişmək üçün satan tərəfə qaçırlar. Biraz qalxırlar, yüksəlirlər, məşhurlaşırlar. Ondan sonra görürəm quvaqastıqlar reperləri də satırlar. İndiki reperlər məşhurlaşmaq üçün bətva çıxırlar. Özlərini yeşil göstərirlər, baxılıqdan dərziyin oynuyorlar. Birinci trekini dis eləyib şamanlarımıza söz soxurlar. Axırda da betərlərimiz onları güllə bağını salırlar. Bu dis atanlar disatı sonra gedib götlərini soxurlar. Bunlar rap deməmişdən qabaq 50 qram vururlar. Bu replərini yazaraq həm də keçmişlərini yazırlar. Yazdıqları bir-iki treklə böyük yazırıbı qorxutmağa çalışırlar. Yenicə bir-iki söz öyrədib ona bana dis atanlar. Öz aləmlərində Eminem, lakin maaş basanlar. Azrıqda böyüklərdə qəşəng taxta bitaları var. Gəlib bu dis bombasını evə qoyub uzaqlaşarlar.